Dəyərli izləyicilərim, Allahın salamı olsun hər birinizə. Yenə də ən gözəl komplekslərdən birində 114 əmlak sizə qanuni bir üç otaqla qarşınızdadır. Kristal Abşeron 1-də. Bax, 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 bax. Gör nə gözəl kompleksi qardaşım. Xırdalanın gözü bəbəyi olan Kristal Abşeron 1-də qanuni 3 otaq 85 kvadrat. Gedək evimizi dəyərli izləyicilərimizə göstərək, Kərbəlayı. Daxil olduq mənzilimizə. Mənzilimiz təmirə da heç nəyə ehtiyac yoxdur qardaşım. Qanuni 3 otaq. Kristal Abşeron 1-də yeri görürüz, yurdu görürüz, qanuni 3 otaq. Bax, kondisionerdir, kombi sistemidir. Hamısı qaydasında. Bir dənə beşləri yük qardaşım. Yaşa. Mətbəx mebel. Özü mənzilimizdə 2 balkon var. Kərbəlayı. Bax. Ora mətbəximiz. Bura deməli bir balkonumuz. Özü plastiklə bağlanan bax balkonumuzun biri. Sonra canım sənin göstərəcəm o birilərdə. Bu deməli bir yataq otağımız. Gördüyünüz hər şey mənzilin içində qalır. Qardaşım. Sonra bax belə geniş koridoru var. Bu üçüncü otağımız və bu da qardaşım ikinci otağımız. Hamam, sanuzel də bilən bilir ki, bu proyektdə ayrı-ayrı olur. Kərbəlayı, bax duş kabininə kimi. Hamısı, bu da sanuzeli. Belə deyim. Kərbəlayı, mənzilimizin start qiyməti cəmi cümlətanı 138 min manat. Üzr istəyirəm. Mənzilimizin start qiyməti 138 min manat. Real alıcı ilə aşağı yuxarı qiymətlər razılaşma olacaq. 85 kvadrat qanuni 3 otaq qardaşım, Kristal Abşeronda. Brend bir yerdə. 114 əmlak olaraq hər birinizin xidmətindəyik. Allahın amanında olun.